Hoş gördük hörmətli izləyicilər. Hər kəsi salamlayıram. Bugün sadə və çox ləzzətli tort reseptini sizlərlə paylaşacağam. Öncə 3 ədəd yumurta və 1 stəkan şəkər tozunu mikserlə ağarana dək çalırıq. Üzərinə 1 stəkan qatıq əlavə edirik. Zövqə görə 200 qram mürəbbə şirəsinin üzərinə 1 çay qaşığı soda əlavə edib aktivləşdiririk. Həcmi 2 dəfə artdıqda qarışımın üzərinə əlavə edib qarışdırırıq. İki stəkan unu hissə-hissə əlavə edirik. Kütlə tam qarışdıqda qəlbə əlavə edib 200 dərəcə isidilmiş sobada 35-40 dəqiqə bişirib soyumasını gözləyirik. Qeyd edim ki, istifadə etdiyim qəlbin diametri 24 cm-dir. Krem üçün 400 ml qaymağı qatlaşana dək çalırıq. Üzərinə 150 qram qaynadılmış, qatlaşdırılmış süd əlavə edirik. Krem hazır olduqda biskviti 2 hissəyə ayırıb, gördüyünüz formada üzərinə çəkirik. Zövqə görə qoz və kişmiş əlavə edib ilk qatı tamamlayırıq. İkinci qatın üzərinə və ətrafına eyni qaydada krem çəkirik. Tortun üzərini zövqə görə meyvə ilə bəzəyib şokolad axıdırıq. Və tortumuz hazırdır. Hazırlanması çox asan və olduqca dadlı alınır. Hazırlayacaq hər kəsə nuş olsun. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Sağlıqla qalın.